Uşaqların fiziki və zihni inkişafında oyunlar mühüm yer tutur. Az yaşlıların sevərək oynadığı oyunlar illər keçsə də səmimiliyini itirmir, müasir günümüzdə də sevilərək davam etdirilir. Belə oyunlardan biri də göz bağlıcadır. 3 nəfərdən az olmamaqla oynanılan oyunun qaydası çox sadədir. Oyundan əvvəl sanama ilə bir uşaq seçilir və onun gözləri yaylıq və ya parça ilə bağlanır. Və digər uşaqlar onun ətrafında qaçmağa başlayır. Qaçarkən də təbii səslər çıxardılar, ya əl çalırlar, ya nəsə müxtəlif səslər çıxardılar ki, o gözü bağlı uşaq onları tapa bilsin. Bu oyunun da adı göz bağlıca, göz bağlama şəklində bilinir. Gözü bağlı olanda haradan səs gəlirsə, harada gülmək səsi gəlirsə, harada alqış səsi gəlirsə, o tərəfə gedirəm. Amma insanlar tez qaçır, ona görə tutmaq çətin olur və çox həyəcanlanıram, çünki bilmirəm haraya qaçır. Az yaşlıların sevərək oynadığı oyunlardan biri də heykəl oyunudur. Burada bir uşaq sırayla digərlərini güldürməyə çalışır. Oyunda əsas məqsəd heykəl kimi donub qalaraq gülməməkdir. Heykəl oyunu oynayanda mən yerə baxırdım, ağaca baxırdım. Çalışdım ki, başqa yerə baxım, gülməyim. Kim gülərsə, kim tərpənərsə bir-bir oyundan ələnir, çıxır. İkinci variantda isə yenə uşaqlar ya püşk ataraq, ya sanama söyləyərək bir dənə aparıcı uşaq müəyyənləşdirər. Və bu aparıcı uşaq ya heykəldir, ya da deyir heykəl, taraş, dinməz, dur. Ondan sonra uşaqlar heykəl olur, aparıcı uşaq isə onları güldürməyə çalışır. Tədqiqatlar əsasən, yetkin fərdin əsas fiziki və zihni bacarıqlarının 1/3 hissəsi 3-6 yaş arasında əldə edilir. Bu baxımdan oyunlar uşağın yaradıcılıq və xəyal gücünü artırır, intellektini inkişaf etdirir. Bəhram Məcəbquluzadə, Mirzə Abbasov, Fərid Mühəmmədov, Sərçağ.